Salam, padmayaq qiymətinə, suvaqlı qiymətinə sizə təmirli mənzil təqdim edirəm. Bazar qiymətindən haradasa bir 20.000 manat ucuza satılır. İndi fikir versəniz, biz mənzillər qoyuruq satdığa. Məsələn, 70 kvadrat mənzili 110.000 manata satılır. Bizim bu mənzilimizdə 70 kvadratdır. Amma bazar qiymətindən 25-30.000 manat ucuza satılır. 11 mərtəbəli binanın 5-ci mərtəbəsi, kubçalı. Hazır köç yaşa vəziyyətdə öz aramızdır 70 kvadratı indi bu qiymətə almaq qətiyyən mümkün deyil. Sadəcə mənzil sahibinə pul lazımdır, ona görə belə satır. Amma əslində onu da sizə səmimi olaraq etiraf edeyim ki, bu mənzili bir 10 gün bundan əvvəl indiki qiymətdən də ucuz satırdı. Daha ucuz satırdı. Sadəcə bir gün o oldu satışda. Bir gündən sonra mənzil sahibi satışı dayandırdı. İndi yenidən satışa çıxarıb və bazar qiymətindən 25-30.000 ucuza. Mətbəxi görürsünüz, görün nə qəşəb mətbəx var. Mənzilin qiyməti 84.000 manat, 11-in 5-i, kubçalı, kombili, hazır köç yaşa mənzildir. Əmlakçımızla danışın, gəlin baxın, 84.000 manata 70 kvadrat 3 otağa düzəlmə kubçalı mənzil. Bakı Ev Elanı həmişə sizin qulluğunuza hazırdır. Ev almaq, satmaq istəsəz, sizə xəbər edin.